Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz çıxıb satışa. Bu həyət evi 2 otaqlıdır. Kupcalıdır. Xırdalan şəhərində yerləşir. Ev polunu dolu əşyalı satırıq. Evdə gördüyünüz bütün əşyalar nə varsa hamısı evdə qalır. Burada belə bir santar qovşağı var. Kombi sistemi, hər cür şərait var. Burada mətbəxidir. Paltar yuyan maşını. Nə görürsünüz evin içində qalır. Burada yataq otağıdır. Yəni, alan şəxs heç bir əşya almamaq şərti ilə bu evdə yaşaya bilər. Qiyməti 32 min manata satışa çıxıbdır. Qıbçalıdır, Xırdalan şəhərində yerləşir. Kombi sistemi, hər cür şərait var. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda öz sesimizi edə bilərsiniz.